Üzr istəyirəm və buyur. Adın nədir qardaş? Adım Ramildir, Ramil. Ramil bəy, müğənnisən? Yox, mən şeir deyirəm. Özün yazırsan şeirləri? Bəli, bəli. Buyur. Musiqi olacaq yoxsa musiqisiz? Mən səndə nə sevgi, nə sayğı duydum. Neyinə vuruldum, neyinə uydum. Mən özüm özümü bu günə qoydum, yazığım gəlmədi özümə mənim. Məqsədim var imiş, küsüb, barışıb, nəhayət çatdın istəyivə çalışıb, mən hardan biləydim, yalan danışıb, yalandan gülürsən üzümə mənim. Sən də amansız fələklə birsən. Get, yaxşı fikirləş, gör nə edirsən. Səndən son istəyim budur, gedirsən, get daha görünmə gözümə mənim. Çox gözəl ayrılıq planı qurdun. Məni öz sevgimin əli ilə vurdun. Hamının sözü ilə oturdun, durdun. Bir dəfə baxmadın sözümə mənim. Sinəmdə daş olub ürək elə bil. İsinmək bilməyib, qızmaq bilməyib, bu mənə bəxt yazan mələk elə bil oxumaq bilməyib, yazmaq bilməyib. Mən vəfasızları silirəm. Hətta ismi hafizəmdə yaşaya bilməz, qəlbində başqasını daşıyan insan mənim soyadımı daşıya bilməz. Bir vaxtlar biz sənlə nişanlı idik. O günlər yadından çıxdı deyəsən, yaman tez ayrılıq qərarı verdin, üzüyün barmağı sıxdı deyəsən. Xoşbəxtlik o qədər bahalı şeydir. İmkanım çatmadı, ala bilmədim. Kasıb bir ailədə doğulduğum üçün neynədimsə xoşbəxt ola bilmədim. Bilirsiniz mən niyə bədbəxt adamam? Qəlbimi vəfasız yara vermişəm. Sevgidən ürəyim elə yanıb ki, sevməyə bir müddət ara vermişəm. Qəlbimi dəyərsiz birinə verib, mən öz həyatımı məhv eyləmişəm. Sənin səhvlərini bilmirəm, amma mən səni sevəndə səhv eyləmişəm. Bir ki, orada qeyddən var, bədbəxtəm, nə, kasıb doğulmuşam, necə? Mən xoşbəxt ola bilmədim ki. Yox, mən xoşbəxt ola bilmədim ki, kasıb doğulmuşam. Bəli, bəli. Yanlış fikirdir. Cəmilə xanımdan gözəl bir mahnı gəlsin, biraz da təkmilləşdir. Gözəl bir mahnı gəlsin.